Bir neçə gün öncə sosial şəbəkələrdə Azərbaycan musiqisinə əsrarəngiz töhfələr verən dahi bəstəkarımız Asəf Zeynallının məzarının hazırki vəziyyəti ilə bağlı fotolar yayılmışdı. Bugün gənc dirijor Mustafa Mehmandarov və onun sənət yoldaşları bəstəkarın məzarını ziyarət edərək orada təmizlik işləri aparıblar. Azərbaycan mədəniyyətinin dəyərli nümayəndələri dünyadan köçsələr də onların qoyduqları miras hələ də yaşayır və yaşayacaq. Bizim üzərimizə düşən isə onlara diqqət göstərməkdir. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi sənətkarların büst və məzarlarına diqqətlə yanaşmalıdırlar. Çünki mədəniyyətimiz elə məhz bu şəxsiyyətlərin çinləri üzərində qurulub.